Şərəfsiz ermənilərin şərəfinə çıxdı boşa niyyəti ermənilərin, heç yoxmuş qeyyəti ermənilərin. Ermənilər cəbhəyə lap lüt gedir, yaxasında birə gedir, bit gedir, bilinmir qoyun gedir, ya it gedir. Çıxdı boşa niyyəti ermənilərin, heç yox imiş qeyrəti ermənilərin. Ermənilər qorxaq olub həmişə, burnun soxub hər hiləyə, hər işə. Dron görəndə düşdülər təşvişə, çıxdı boşa niyyəti ermənilərin, heç yox imiş qeyrəti ermənilərin. Ermənilər arçaq deyib ağladı, yaltaq dilin işə salıb yağladı. Bu anyanlar kimlərə bel bağladı? Çıxdı boşa niyyəti ermənilərin, heç yoxmuş qeyrəti ermənilərin. Ordumuz əzdi ilanın başını, qorudu vətənin hər qarışını. Paşik unutdu adını, yaşını. Çıxdı boşa niyyəti ermənilərin, heç yoxmuş qeyrəti ermənilərin. Zərrə qədər qiyməti yox bunların. Kim qudurdu bunları bunca harın? Qoyub qastı texnikasın, şalvarın. Çıxdı boşa niyyəti ermənilərin, heç yox imiş qeyrəti ermənilərin. Azad etdik Qarabağın torpağın, qaldırdıq Şuşada zəfər bayrağın. Çəkdi can yanlara qiyamət dağın, çıxdı boşa niyyəti ermənilərin, heç yox imiş qeyrəti ermənilərin. Qarabağı hey talan edirdilər, cıdır düzündə yallı gedirdilər. Zovi zov deyə xəyal edirdilər, çıxdı boşa niyyəti ermənilərin, heç yox imiş qeyrəti ermənilərin. Mən onlarca şiir qəzəl yazmışam, öz imzamla tarixdə iz salmışam. Hayeslərə yeni təmsil yazmışam, çıxdı boşa niyyəti ermənilərin, heç yox imiş qeyrəti ermənilərin. Ermənilər tazı, köpək, tuladı, hey uladı, quyruğunu buladı. Sahibinin dabanını yaladı, çıxdı boşa niyyəti ermənilərin, heç yox imiş qeyrəti ermənilərin. Ermənilər xəstə, şikəs, əlildi, qeyrətsizdi, şərəfsizdi, zəlildi. Bu fakt, bu fakt ispat olunmuş bir dəlildi, çıxdı boşa niyyəti ermənilərin, heç yox imiş qeyrəti ermənilərin. İlqar deyər hərdən şeir qəzəldən, İrəvandan saxta dövlət düzəldən. Bu ermənilər şərəfsizdir əzəldən, çıxdı boşa niyyəti ermənilərin, heç yoxmuş qeyrəti ermənilərin. Çıxdı boşa niyyəti ermənilərin, heç yoxmuş qeyrəti ermənilərin. Qeyrəti ermənilər. Dinlədiyiniz üçün çox sağ olun, təşəkkür edirəm əziz dostlar. Əziz dostlar, YouTube-da İlqar Unuslu kanalına abunə olmağı və bəyəndiyiniz şiirləri like etməyi də unutmayın. Gözəl günlər, xoş istirahətlər diləyi ilə sağ-salamat, xoşça qalın.